Aşıram meydana davet olunur ve sözsüz ki indi yarışların liderlerinden birine, favoritlerinden birine xüsusi diqqət yetiriləcək. Gəlin biz də baxaq. Gürzlə hərəkətlər. Okay, remember what I told you. Love yourself. Get up and dance. Linoy Aşram. Bilirsiniz, bədii gimnastikada bəzən elə atletlər üzə çıxır ki, onlar ayrı-ayrı hərəkətləri yerinə yetirirlər. Məsələn, Nikol Zelikman meydana çıxacaq. Linoy Aşram isə 25 bal qazanır və birinci yerə çıxır. Bəli, 25 bal. Bu nəticə ilə İsrail idmançısı çox güman ki, təsnifat.